Hər vaxtınız xeyir. Amerikan Səsi efirində Fərid Ortayevdir günün əsas xəbərləri. Sonuncu Qarabağ müharibəsinin bəzi iştirakçıları etiraz aksiyası keçirib. Fransa Navalny ölsə Rusiya hökumətinin sanksiyalarla üzləşəcəyini bildirib. Rusiya ilə Çexiya arasında casusluq qalmaqalı böyüməkdədir. İndi isə daha ətraflı. Aprelin 22-sində 2-ci Qarabağ müharibəsinin bəzi iştirakçıları Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında etiraz aksiyası keçirib. Şikayətçilərlə görüşən Nazirliyin nümayəndəsi jurnalistlərin suallarını cavablandırıb. 4 ay bunlar əmək haqqımı vermirlər. Deyir ki, bundan sonra çotacaq, alacaq. Nə vaxtsa adım qeydiyyata düşəcək qrup əhali kimi. Ondan sonra verəcək. Hələ bir aydan sonra, 2 aydan sonra. Yerdə qalan 6 ay mənə haqqı verilməyəcək. Batacaq kəmi batan kimi. Bəlkə mən ağzından ölməliyəm də mən. Cəmatın canı ağrıyır. Cəmat dura bilmiriz. Səndən 5 saat söhbət eləsin. 5 saat sənə vursun. Hərən bir problemi var. Dura bilmir axı yetim balası. Dura bilsəydi, səndən yox ki, gedib 5 dənə, 4 dənə ailəsi ilə oturub söhbət eləyirdi. Sənə nə dərd çəkir ki, burada? Gedirik, gəlirik, elə deyirlər, get sabah gələrsən, get filan vaxtı gələrsən. Gəlirik, deyirlər ki, Nazirin müavini içəridədir, gedirik, şəhər bizi başqadan qarşılayır. Belə yalan olar. Baxmırsız denən baxmırıq, vermirsiz denən vermirik, biz də işimizi bilək. Hər gün qalmışıq yollarda. Yaşat fondu pul verir, sığorta pul verir, hamısını verir yola. Bizim xoşumuza gəlir, hər gün yol gəzək. 50-ni verməmiz bağlı, mənə 23 maddəsində yararsız çıxardıblar, amma 50 vermirlər. Sənətlərim də hamısı əlimdədir, o papayla hamını süründürürlər. Şahidim, sənətlərimi veriblər yararsız 23-ə, qəlpələrim var 9 başımda 11 bədəndə vermirlər, 50-liyi heç nə vermirlər. Daha sonra şikayətçilər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə daxil olublar. Müharibə iştirakçıları Nazirliyin məsul şəxsləri ilə görüşüblər. Nazirliyin İctimaiyyətlə Əlaqədar Şöbəsinin müdiri Fazil Talıbov jurnalistlərin suallarını cavablandırıb. O bildirib ki, müharibə iştirakçılarının tələb və təklifləri yerinə yetiriləcək. Onların sosial durumlarının yaxşılaşdırılması üçün işlər görüləcək. Bilirsiniz ki, qanun yaradıcılığı prosesi müəyyən vaxt aparan məsələdir. Aidiyyatı qurumların rəyləri, təklifləri nəzərə alınır və vətən müharibəsindən sonra bu məsələlər bir az da intensivləşdi və aidiyyatı üzrə o əlillik meyarlarını beynəlxalq təcrübəyə uyğunlaşdırılması, təkmilləşdirilməsi istiqamətində işlərin son tamamlanma mərhələsindədir. Bunu da mən sizə bildirim. Hacı da hər halda məlumatlıdır bundan bağlı. Artıq ənənəvi olaraq qruplar üzrə deyil, demək, əmək fəaliyyətini itirmə faizinə görə əlillik təyin ediləcək və yaxın zamanlarda inanırıq ki, bu məsələ aidiyyatı qurumlar, yuxarı orqanlar tərəfindən qəbul ediləcək və bu barədə sizə məlumat veriləcək. Aprelin 22-sində Səbaya rayon məhkəməsində AXCP sədri Əli Kərimlinin mühafizəçisi Ruslan Əmirovun növbəti məhkəmə prosesi keçirilib. Onun vəkili Bəhruz Bayramov Amerikan səsinə məhkəmənin gedişi ilə bağlı məlumat verib. Hər hansı bir sübut yoxdur. Hüquqlarını müdafiə etdiyim şəxsin əmlakı qəsdən məhv etmə, hələ qanunsuz aksiya, digər təqsirləndirən maddələri sübut edəcək hər hansı bir sübut. Video, şahid ifadələri, sənədlər, hər hansı bir sübut yoxdur. Foto çəkilişlər ki, hüquqlarını müdafiə etdiyim şəxs bu aksiya zamanı hər hansı təqsirləndiyi maddələrdən hər hansı bir cinayət törədib. Bunu sübut edəcək hər hansı bir hal yoxdur. AXCP sədrinin mühafizəçisi bildirib ki, özünü təqsirli bilmir. Həbsinin əsas səbəbi siyasi fəaliyyəti və ictimai əsaslarla Əli Kərimlinin mühafizəçisi olmasıdır. Yəni, biz cəhbəçilərdən vətənə, dövlətə xain çıxmaz. Bunu bir dəfəniş bilsinlər. İstəyir yuxarıda oturanlar da, istəyir mənim uca xalqım da. Cəhbəçilərdən bu vətənə, bu xalqa heç vaxt xain, xəyanətkar çıxmaz. Biz bu vətənimizi sevirik, dövlətimizi sevirik, əsgərlərimizi sevirik, ordumuzu sevirik. Həməşə də olduğu kimi nəsə də olsa ordumuzun yanındayıq, dəstək edirik. Müzəffər ordumuzun hər dəfə yanındayıq.
Növbəti məhkəmə prosesi mayın 6-sına təyin olunub. Ruslan Əmirov 2020-ci il iyulun 14-dən 15-inə keçən gecə Azərbaycan ordusuna dəstək məqsədi ilə keçirilən aksiya zamanı yaranmış insident faktı üzrə qaldırılmış cinayət işi əsasında istintaqa cəlb edilib. Ona qarşı cinayət məcəlləsinin cinayətin bir qrup şəxs, qabaqcadan əlbir olan bir qrup şəxs, əmlakı qəsdən məhv etmə və ya zədələmə, ictimai qaydanın pozulmasına səbəb olan hərəkətləri təşkil etmə və ya bu cür hərəkətlərdə fəal iştirak etmə, hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə, qəsdən sağlamlığa az ağır zərər vurma maddələri ilə ittiham irəli sürülüb. Hindistanda son sutkada koronavirusa 314.835 yeni yoluxma faktı qeydə alınıb. Bu pandemiya başlayandan bəri dünyada bir gündə qeydə alınan ən yüksək göstəricidir. Dünyanın ikinci ən çox əhaliyə sahib ölkəsi olan Hindistanda ikinci yoluxma dalğası baş verir və bu səbəblə ölkənin səhiyyə sistemi çökməyə yaxındır. Belə ki, xəstəxanalar dolub və oksigen balonlarının çatışmazlığı ilə üzləşir. Oksigen çatışmazlığı o dərəcədə kəskindir ki, Yeni Delhidə yüksək instansiyalı məhkəmə milli hökumətə sənayelərdə istifadə olunan oksigeni xəstəxanalara köçürməyə göstəriş verib. Hindistanda cümə axşamı ardıcıl olaraq 8-ci gün 200 mindən çox yoluxma qeydə alınıb və bununla ölkədə ümumi yoluxanların sayı 15,9 milyonu keçib. Hindistan 31,8 milyon yoluxma ilə birinci yerdə gələn Birləşmiş Ştatlardan sonra ikinci sıradadır. Hindistanın Səhiyyə Nazirliyi həmçinin cümə axşamı 2104 nəfərin öldüyünü və bununla ölənlərin sayının 184.657-yə çatdığını bildirib. Dünyaya baxış proqramını izləyirsiniz. Fransanın Xarici İşlər Naziri Jean-Yves Le Drian deyib ki, müxalifət lideri Alexei Navalny ölsə, Rusiya və Vladimir Putin sanksiyalarla üzləşəcək. Lazımi sanksiyalar tətbiq edəcəyi və bunun məsuliyyəti cənab Putin və Rusiya rəsmilərinin üzərinə düşəcək. Ümid edirəm ki, bu həddə çatmayacaq deyə Le Drian France 2 televiziyasına müsahibəsində bildirib. ABŞ-ın Milli Təhlükəsizlik Məsələləri üzrə məsləhətçisi Jake Sullivan da CNN Sunday proqramına müsahibəsi zamanı Navalny ölsə, nəticələrin xoşa gəlməz olacağı barədə oxşar sözlər deyib. Sinir sistemini iflic edən maddə ilə zəhərlənmədən sonra 5 ay Almaniyada müalicə alan Navalny yanvar ayında Rusiyaya qayıdan kimi həbs edilib. Navalny zəhərlənməyə görə Rusiya hökumətini günahlandırır. Rusiya rəsmiləri isə bu ittihamı rədd edir. Müxalifət lideri və Putini tez-tez tənqid edən şəxsin 3 həftə əvvəl aclıq aksiyasına başladığı gündən bəri səhhəti pisləşib. Tərəfdarları onun sərbəst buraxılmasını tələbi ilə nümayişlər keçirir. Aprelin 21-də Rusiyanın onlarla şəhərində keçirilən nümayişlər zamanı 1700-dən çox etirazçı həbs edilib. Rusiya və Çex Respublikası arasında casusluq qalmaqalı böyüməkdədir. Rəsmi Praqa Avropa və NATO müttəfiqlərini Rusiyaya qarşı birgə cavab tədbiri görməyə çağırır. Çex Respublikası tərəfindən ölkədən çıxarılmış 18 rusiyalı diplomat bazar ertəsi Moskvaya gəlib. Onlar Çex müstəntiqləri tərəfindən hərbi agent kimi tanınıb. Rusiya buna cavab olaraq 20 Çex diplomatı ölkədən çıxarıb. Hər iki böyük rus casus əməliyyat şöbəsini dağıtmağı bacardıq və Rusiya tərəfi üçün onları yenidən bir araya gətirmək çox çətin olacaq. Müstəntiqlər Rusiyanı 2014-cü ildə Çex silah ambarında iki işçinin öldüyü partlayışı törətməkdə günahlandırırlar. Saxta sənədlərlə səyahət edən iki şəxs partlayış zamanı əraziyə daxil olmaq istəmişdi. Onlar Britaniyada 2018-ci ildə çətinliklə sağ qalan keçmiş ikili agent Sergey Skripalin sinir maddəsindən bənzər zəhərlənməsində şübhəlilər kimi təsbit edilmişdi. Bellingcat araşdırma vebsaytı onların Rusiyanın hərbi kəşfiyyatının zabiti olan Anatoli Çepiga və Aleksandr Mişkin olduğunu müəyyənləşdirib. Onların 29.155 bölməsinin təxribat fəaliyyəti ilə məşğul olduğuna inanılır. Onlar Avropanın bir sıra yerlərində son dərəcə fəal görünürlər və onlardan başqa sürgündə yaşayan Çeçen Gürcü Xanqoşvilinin Berlində öldürülməsinə görə bir Rusiyalının Almaniyada mühakimə olunduğunu gördük. Bizim hələ Haqada MH17 ilə əlaqəli dinləmələrimiz davam edir və digər Rusiya vətəndaşlarının Avropa İttifaqının başqa ölkələrində öldürüldüyündən xəbərdarıq.
Avropa İttifaqı bazar ertəsi Çex Respublikasının Rus diplomatlarının ölkədən çıxarılmasına dəstək bildirib. Çex kəşfiyyatı tərəfindən bu diplomatların Rusiyanın hərbi xidmət agentləri olduqları təsbit edildi. Avropa İttifaqı Çex Respublikasının yanındadır və onunla həmrəydi. Kremlin sözcüsü Çex Respublikasının ittihamlarını əsassız adlandıraraq qərbi kütləvi anti-Rusiya psixozunda günahlandırıb. Rusiyanın Ukrayna sərhədinə minlərlə əskər və hərbi texnika yerləşdirdiyi vaxt gərginliklər son həftələrdə daha da artıb. Rusiya həmçinin aparıcı müxalifət lideri Aleksey Navalnını həbs edib. Həkimlər onun həbsxana xəstəxanasında vəziyyətinin ağır olduğunu deyib. Analitik Jan Bond deyir ki, Rusiya prezidenti daxildə dəstək almağa çalışır. Putin üçün 12 ay xüsusən yaxşı keçməyib. Rusiya COVID-19-dan dünyada ən yüksək ölüm göstəricilərinə malikdir. İqtisadiyyat olduqca durğundur və Beynəlxalq Valyuta Fondu bunun bir müddət olduqca durğun qalacağını proqnozlaşdırır. Yanvarda Navalnın həbsi ilə bağlı etirazlar Rusiyada uzun müddət sonra müşahidə edilən ən böyük etiraz idi. ABŞ bu ay Rusiyaya qarşı kiber hücumlar və digər zərərli hərəkətlərinə görə yeni sanksiyalar tətbiq edib. Çex Respublikası müttəfiqlərindən Kremlin müdaxiləsinə qarşı Rusiya diplomatları və casuslarının çıxarılması kimi əlavə tədbirlər görməyə çağırır. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.